Tələbatımız o qədər çoxdur ki, bəzən rahat yuxu yata bilmirik. Elm adamları hələ də yuxu haqqında dəqiq bir fikrə gələ bilmirlər. Onlar hələ də müəyyənləşdirə bilmirlər ki, yuxu nədir? Əgər orqanizmi mürəkkəb quruluşlu konstruksiyaya bənzəsək, yuxunun burada hansı mexanizm üzrə hərəkət etdiyini də heç kim izah edə bilmir. Üstəlik, bioloq və təbiətşünaslar növlərarası müxtəlifliklərdə yuxu aktının fərqliyinə diqqət çəkirlər. Günümüzdə çarəsi olmayan dərdlər sırasında yuxusuzluq ön sırada gəlir. Elə ona görə də alimlər yuxusuzluğun çarəsini axtarmaqla məşğuldurlar. Bəziləri isə bu çarəsizliyin dərmanını yuxu dərmanlarında görürlər. Elə ən yaxşısı da budur, iç və yat. Amma onların, o dərmanların orqanizmə vurduğu zərərləri biləndən sonra yenidən yuxusuzluğa bir təbii əlac axtarmağa başlayıblar və bu əlacı da elə təbiətin özündə axtarıblar. Köçəri quşların həyat tərzləri adlarından da bəllidir. Onlar nəsillərinin davam etməsi üçün mütləq köç eləyirlər. Köç prosesi zamanı da quşların növlər arası müxtəlifliyi önə çıxır. Bəzi növlər bir dağ silsiləsinin bu başından o başına gedir. Başqa quş dəstələri isə okeanları belə aşırlar. Materikdən materikə köç eləyirlər. Belə uzun sürən köçlər zamanı onlar yatmaq üçün sabit vəziyyətdə olmurlar. Bəs onlar yatmadan bu qədər uzun məsafəni necə uçurlar? Elm adamları araşdırdıqca maraqlı şeylərlə rastlaşıblar. Nə qədər də olmasa mövzunun obyekti deyindirsə, deməli bizi təəccübləndirən nələrsə olmalıdır. Sənəmə quşlar uzaq məsafələrə uçarkən elə göyün üzündəcə bir neçə saniyəlik yuxu halına girirlər. Bu bir neçə saniyə də bəs eləyir ki, onların orqanizmə lazım olan yuxu ehtiyacını ödəsinlər. Sərçəkimlər dəstəsindən olan ağbaş sərçələr də köçəri quşlardır. Onlar Şimali Amerika üçün endemikdir. Bu quşlar yuxusuzluğa görə bənzərsiz dayanıqlığa malikdir. Köç dönəmində ağbaş sərçələr uzun müddət yatmırlar. Həmin dönəmdə onları laboratoriyada saxlasanız və yatmağa qoymasanız, orqanizmlərində heç nə baş verməz. Amma elə ki, köç dönəmi bitir, cəmi bir neçə saatlıq yuxusuzluq ağbaş sərçələrinin orqanizmində fəsadlara yol açır. Elmi araşdırmalar zamanı o da məlum olub ki, bu quşlarda köç dönəmində yuxusuzluğa qarşı güclü immunitet yaranır. Elə bu xüsusiyyətlərinə görə də ağbaş sərçələr ABŞ ordusunun hədəfi halına gəlib. Quşlar üzərindəki tədqiqatlara indiyədək milyonlarla dollar pul xərclənib. Məqsəd isə çox sadədir. Nə vaxtsa 24 saat yatmadan, yorulmadan xidmət edən super əsgər yaratmaq. Gələcəkdə belə əsgərlərin yarandığını görsəniz, mütləq ağbaş sərçələri xatırlayın.